Koronavirusun başladığı Çinin Wuhan şəhərinin Hosensan xəstəxanası ayaqqabların koronavirus daşıyıcısı olub olmadığını araşdırdı. Bigaz xəbər verir ki, bu gün isə xəstəxanaya həmin araşdırmaların nəticələrini ictimaiyyətə təqdim edib. Nəticədə xəstəxananın reanimasiya şöbəsində çalışan həkimlərin ayaqqablarının da virus daşıyıcısı olduğu müəyyən edilib. Xüsusilə yaqqabların daban hissəsi virusların toplandığı bölge kimi qeyd olunub.